Yani olarak yani bize iş prosesimize çetinlik törətsə de bir taraftan da bizim için çok hoş haldır ki biz geleceğimiz olan evlatlarımızı yetiştirir ve birinci sınıf için onları lazımı kadar hazırlayıp onları götürən müəllimlere təhvil veririk. Yani gelecekte Fırda müəllim bununla bağlı nesel nəzərdə tutulmuyor ki yani yoksa ümumilikdə 4-cü sinifdə tədris edən müəllimler yani ben dedim o davet verdi. Məktəbə qədər məktəbə hazırlık təhsilinin təşkilinin qaydalarında bu belə göstərilib ki, əsasən 4-cü sinif müəllimlərinə bu həvalə olunur. Yani yenə bayaq da dedim 4-cü sinif müəllimlərinin bunu deməyi alınmadısa, imkan yoxdursa müəyyən səbəblərdən digər müəllimlərə də deyilə bilər. Amma bu məktəbin pedaqoji şurasında müzakirə olunur, qərarlaşır ki, bu müəllimə belə yapmaz. Amma nisbətən bacarıqlı, səviyyəli və təcrübəli müəllimlərə vermək lazımdır ki, bu məktəbə hazırlığı o uşaqları düzgün, elə bir ki, bir reisə düzgün qoya bilsin. Tədris istiqamətləndirə bilsin. Bəli. Bir əlavə etmək istəyirdim ki, çünki əgər məktəbdə 4-cü sinif müəllimi ola bilər yaşı ilə əlaqədar, ola bilər hər hansı səhhəti ilə əlaqədar məktəb hazırlıq getirmək istəmirsə, bu zaman pedaqoji şurada qərar aldıqdan sonra yenə də bizim həm 4-cü sinifdə dərs deyən müəllim və yaxud da hər hansı bir müəllimi seçmişiksə, həmin müəllim mütləq təlim kurslarına keçir. Məktəbə hazırlığı necə öyrədilir, məktəbə hazırlıqda necə tədris olunmalıdır deyə bizim artıq bilirsiniz ki, artıq bir neçə ildir, ikinci ildir. Keçəndə bu ildə təlim kursları olur və həmin müəllimlər təlimlərə cəlb olunur. Bu müəllimləri seçim aparır da, yoxsa necə yox, olur? Yox, sadəcə əgər bu seçim varsa ki, bu istənilən bir məktəbdə 5 müəllim məktəbə hazırlıq qrupu aparacaq, həmin müəllimlər mütləq həmin təlimlərdə iştirak etdikdən neçə gün əhatə edir? Uğurlu 10 gün, bir həftə və yaxud da 10 gün müddətində çəkir və uğurlu sertifikat, hətta onlar sertifikat da alırlar və təlim kursunu bitirdikdən sonra onlar məktəb hazırlıqda dərs deyirlər. 10 gün az deyil, yəni bir həftə əslində. Bu həftə əslində. Bunu əvvəldən məktəb bilir ki, bu neçə məktəb hazırlıq qrupu açacaqdır və hansı müəllimlər orada cəlb olunacaq. Həmin müəllimləri, məsələn, yay aylarından, İyul ayından, avqust ayından, iyulda, adətən iyulda verir müəllimlərin peşəkar inkişaf institutuna və onlar o təlim kursunu təşkil edirlər həmin müəllimlərlə və sonra da deyildiyi kimi onlara müəyyən vəsiqələr, sertifikatlar verirlər. Yəni artıq bu müəllim bu məktəbə hazırlıq kursuna, məktəbə hazırlığı aparmağa bir növ hazır sayılır. Bəli, bir də Yeganə xanım görüşü yazır ki, məktəbə hazırlıq qrupları 5 yaşlılar səhər saat 9-da dərsə başlasalar daha yaxşı olar. Yəni belə bir təklif. Onu məktəb qərarlaşdırır. Elə olur ki, ikinci növbədə də ola bilər, saatı da. Yəni bu məktəbin daxili rejimi ilə, daxili intizam qaydaları ilə, məktəbin daxili rejimi ilə tənzimlənən bir məsələdir. Yəni, heç kimə deyilməz ki, 8-də başla, 9-da başla və yaxud saat 1-də. Yəni, məktəb özünə uyğun bir vaxtda bunu qərarlaşdırır. Çünki burada 4-cü siniflərə kəbal olunub, onların dərs deməsi var. 1-ci növbədir, 2-ci növbədir. Bax, bu məsələləri tənzimləmək də məktəb sərbəstdir. Yəni, şəhər məktəbində, Tözalxan, yəni ki, bu mümkün deyil. Mümkün deyil. Bir növbəli məktəbdir, əgər məktəb bir növbəli rejim işləyirsə, 4-cü sinifə dərs tədris aparan müəllimlər təbii ki, səhər saat 9-da məktəb hazırlıq qruplarının təlimini keçə bilməzlər. Günün ikinci yarısında artıq məktəb hazırlıq qruplarının təliminə start verilməlidir, bir mənalı şəkildə. Bəli. Və bir də müəyyən bölgələrdə deyil, hansısa bir yerdə bizim nəzərdə tutulmuş həddə, yəni sayda şagird gəlmirsə, o zaman yəni biz necə bir addım atmalı oluruq? Bölgələrdə, şəhər yerlərində 15, minimum hətta 15 uşaq nəzərdə tutulubdur, amma kənd yerlərində 10 nəzərdə tutulubdur. Əgər ondan da aşağı uşaq olsa məktəbdə, 800 uşaqdır, 9 uşaqdır, yəni bunu aşmaq zərurəti yaranırsa, bu halda təhsil şöbəsi, məktəb rəhbərliyi və orada bizim təhsil nazirinin yerlərdə ərazi maliyyə hesablaşma mərkəzləri var. Hazırda həmin o mərkəzlərlə razılaşdırılaraq, az şagirdlə də bu məktəbə hazırlıq qruplarının fəaliyyətinə başlaya bilərlər, açıla bilər. Bəli, və bir də tədris resursları nə dərəcədə bizi qane eləyir? Çünki biz yeni başlamışıq. Bu istiqamətdə hansısa dəyişikliklərin olması nəzərdə tutulurmu? Səhv etmirəmsə, belə deyək də, bir neçə istiqamətdə bizim dərslərimiz var ki, 7 adda dərs keçirik də biz bu şagirdlərə. Ətraf aləmlə tanışlıqdır, sabah təliminə hazırlıq və nitq inkişafıdır, bədii təfəkkürün inkişafıdır, məntiqi və riyazi təfəkkürün inkişafı, təsbiri fəaliyyət, musiqi, fiziki mədəniyyət.
Yəni az da deyil belə baxdıqda. O axırıncılardan başqa bəli, qalan hamısı üçün dərslik şagirdlər üçün hazırlanmışdır. Yəni musiqi, fiziki mədəniyyət onlardan başqa. Ancaq bütün müəllimlər üçün də vəsait hazırlanmışdır. Bəli. O vəsaitin içərisində o cümlədən musiqi və fiziki mədəniyyət onların içərisində. Onların içərisində müəllimə kömək məqsədi ilə o verilmişdir. Artı müəllimin adı yaradıcılığa bura. Yaradıcılığı da, əlbəttə ki, müəllimin yaradıcılığı burada əsasıl olur. Amma qalanları üçün isə şagirdlərin istifadə edəcəyi müəyyən resurslar orada var. O cümlədən də bayaq mən dedim, plakatlar da bu ilə əlavə olaraq bəli, hazırlanıbdır, məktəblərə çatdırılacaqdır. Bütün bunlar bu məktəbə hazırlığın keyfiyyətini yaxşılaşdırır. Yəni, ötən ilə müqayisədə hansısa bir dəyişiklik yoxdur ki, tədris proqramında? Yox, tədris proqramında elə bir köklü dəyişiklik yoxdur. Orada da 12 saat məşğələ idi, indi də 12 saat məşğələ idi. Yəni, elə köklü yoxdur. Bəli. Ancaq dəyişiklik bunun yanaşmasındadır, müəllimlərin hazırlanma hazırlığındadır və illərlə təcrübə qazanaraq, o cümlədən məktəb rəhbərləri də bəli, yerli təhsil idarə etmə orqanları da əvvəlki illərdə buraxılan müəyyən çətinlikləri, qarşılaşdığı çətinlikləri yeni dərsində artıq aradan qaldırılması üçün müəyyən əzmkarlıq göstərməlidirlər. Bəli, yəni bir müəllim üçün yetərlidir mi? Çox deyil. Xeyr, çox deyil. Mən müəllimin sözünə qüvvət olaraq onu demək istəyərdim ki, həqiqətən də biz dövlət tərəfindən, Təhsil Nazirliyi və Təhsil Şöbəsi tərəfindən resurslarla təmin olunmuşuq. Bir müəllim olaraq metodik vəsaitlərlə təmin olunmuş, təlim resurslarla təmin olunmuş, eyni qayda olunmuşuq. Eyni qaydada informasiya, telekommunikasiyadan istifadə edir, resurslardan istifadə edərək uşaqlarımızı, məşğələlərimiz daha da rəngarəng, al-əlvan, onların gələcək inkişafına yönəlmiş şəkildə keçmək üçün resurslardan da istifadə edirik, yəni İKT resurslarından istifadə edirik. Əlbəttə, heç bir başlanğıcdır. İllərlə bu da bir təcrübə yığılacaqdır. Yəni məktəbə hazırlıq məsələsi məktəblərdə artıq ikinci ildir. Bəli. Üçüncü, dördüncü, yavaş-yavaş burada da müəyyən təcrübə də qazanılacaqdır, müəyyən irəliləyişlər də olacaqdır, əvvəlki nöqsanlar varsa onlar da islah olunacaqdır. Yəni bu istiqamətdə iş qurulur. Demək, çox maraqlıdır ki, misal üçün, ev tapşırığı yoxdur bu uşaqlarla dərs prosesində və xüsusən deyək ki, qiymətləndirmə də yoxdur, şagirdin qiymətləndirilməsi də yoxdur. Doğrudur, Orxan müəllim. Həqiqətən, demək, məktəbə hazırlıq qrupunda qiymətləndirmə yoxdur. Biz sadəcə olaraq uşaqlarla şifahi, onları şifahi şəkildə qiymətləndiririk və valideynlərə onların nəticələrini elan edirik, qiymət yazmırıq. Amma bunu da qeyd edeyim ki, demək, biz dövlət tərəfindən jurnalla təmin olunmuşuq və o jurnalda uşaqların davamiyyəti qeyd olunur, bəli. Ondan əlavə bir də onu vurğulamaq istəyərdim ki, demək, siz deyirsiniz ki, uşaqlardan qiymət yoxdur. Bizim jurnalımız var, müşahidə jurnalımız. Şagirdlərin irəliləyişlərini, geriləyişlərini, onların nəticələrini orada qeydiyyatına aparıq və biz yəqin ki, müəllimlər də mənim sözümə qüvvət verərlər. Necə biz ibtidai sinifdə ümumiyyətlə məktəblərdə qiymətləndirməni bilirik ki, məktəb daxili qiymətləndirmənin 3 növü var. Həqiqətən bu 5 yaşlılara da əvanə olunub. Biz o qiymətləndirmələrdən istifadə edirik və uşaqları il ərzində 2 dəfə onları biz belə deyək də onları qeydiyyatdan keçirdik. Yəni irəliləyişlərini orada üzr istəyirəm plus üstəgəl çıxma işarələrinə, yəni hansı nailiyyətləri əldə ediblər, elə qeydlər aparırıq onların işlərinə fikirlik sonra. Bəli, təşəkkür edirəm. Mürsəl Sultanov yazır ki, Salam kənd məktəblərində uşaqların sayı 7-8-9 olur. Belə çıxır ki, bu kəndlərdə heç vaxt hazırlıq olmayacaq. Biraz əvvəl bunu dedim. Bəli, biraz əvvəl bununla bağlı mümkün. Bəli, biz danışdıq. Rauf Bağırzadə soruşur ki, demək ki, 5 yaşı yenicə tamam olmuş istedadlı uşağı birinci sinifə qəbul etmək mümkündürmü? Ümumiyyətlə, biz əvvəlki illərdə, 10 il bundan əvvəl, 15 il bundan əvvəl, belə hallarla rastlaşırdıq ki, uşaq həddinə artıq çox istedadlı olmalıdır. Onu deyim, demək təhsil qanununda vaxtından əvvəl istedadlı uşaqların birinci sinifə qəbulu bir bənd kimi nəzərdə tutulur. Bəli. Var, ola bilər. Bu isə Təhsil Nazirliyinin müvafiq əmri ilə hansı uşaqlar, necə, hansı prinsipsə bu Təhsil Nazirliyinin əmri ilə tənzimlənir və bu əmrlə də belə tənzimlənmişdir ki, sentyabrın 15-nə qədər olanlar birinci sinifə qəbul olunur, 15-dən dekabrın 31-nə qədər həmin ildə 6 yaşı tamam olanlar isə
və bu həm o deyilən onların biliş bacarıqları, müəyyən bu yanaşmaları, vərdişləri, yəni məktəb təliminin hazırlıqlarının vəziyyəti, onların əsasən istedadları yoxlanılır. Əgər buna müsbət rəy verilirsə, həmin uşaqlar qəbul olunur. Bu artıq 2013-cü ildən bu proses gedir, indi də gedir. Bəli, bayaqçı söhbət getdi, o məktəbə hazırlıq keçənlər elə onu keçmiş hesab olunur, onlar birbaşa qəbul olunurlar. Amma digərləri isə bu deyilən prosesdə iştirak edib, eləyəndən sonra bu məsələdir. Bəli, təşəkkür edirik. Sədi Cəfərovun bir sualı var. Həmin vətəndaşda yaxşı olar ki, öz övladı məktəbə hazırlığa qoya bilər. Yəni, həmin yaşda o məktəbə hazırlığa rahat şəkildə qoya bilər. Bəli. Demək, Sədi Cəfərov soruşur ki, mənim üçün maraqlı olardı ki, bilim məktəbə qədər təhsildə ingilis dilinin tədrisi varmı, varsa hansı formadadır? Biraz əvvəl biz bununla bağlı danışdıq. Bunlar birinci sinifdən başlanılır, xarici dil kimi. Bəli. İngilis dil olar, başqa dil olar. Bunlar birinci sinifdən başlanılır. Məktəbə hazırlıqda nəzərdə tutulmur. Bəli, yəni gələcəkdə nəzərdə tutulmur da bu ümumiyyətlə. Həm də burada təlim rus dilində aparılan məktəbə hazırlıqlar var, bu başqa. Bəli. Tədris Azərbaycan dilində aparılanlar var, bunlar başqadır. Amma ingilis dili bir fən kimi, xarici dil kimi tədrisi nəzərdə tutulmayıb yoxdur. Bəli. Mən sizin hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Qeyd edeyim ki, məktəbə hazırlıq qruplarında həm təhsil alanlar, həm burada övladın oxudurmaq istəyənlər və onları maraqlandıran çox suallar vardı ki, biz bu veriliş ərəfəsində çalışdıq həmin o suallara cavab axtaraq, cavab tapaq və bu istiqamətə qeyd edeyim ki, maarifləndirməyə ehtiyacı olduğunu nəzərə alıb biz bugünkü verilişimizi məhz təyin etdik. Çünki oktyabrın 1-dən artıq məktəb hazırlıq qruplarında dərslər başlayır. 5 yaşı tamam olan valideynlər övladlarının əgər təhsil almasın, yəni bu yaşda olub, evdə oturmadan, bağçaya getmirlərsə, evdədirlərsə, yaxınlıqda məktəb varsa, müraciət edib, həmin o məktəbdə 5 yaşından övladların təhsilə cəlb edə bilərlər. Və qeyd edim ki, ümumiyyətlə, məktəbə hazırlıq qruplarında təhsil alan və yaxud almayan fərq etməz, birinci sinifə getmədə heç bir problem yoxdur. Bu sadəcə olaraq dövlətimizin vətəndaşlar üçün yaratdığı bir şəraitdir, bir imkandır və təhsilin inkişafına bir təkandır, bir dəstəkdir. Bir daha təşəkkür edirəm. Çox sağ olun. Əziz tamaşaçılar, növbəti açıq dərsdə görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.